Bərdədə bədbaxt hadisə baş verib. Biqaz Avtosfer azad istinadən xəbər verir ki, 27 yaşlı oğlan iynənin şokundan ölüb. Rayonun Elçinəsədov küçəsində yaşayan 1993-cü il təvəllüdlü Quliyev Cahangir Vəli oğluna anası həkim məsləhəti olmadan iynə vurub. Bir neçə dəqiqədən sonra onun halı pisləşib Xəstə dərhal Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Faktlara bağlı Bərdə rayon prokurorluğunda cinayət işi başlanıb.